Azərbaycanda miqrasiya axını əsasən Rusiya, Ukrayna, Türkiyə, Gürcüstan və Qərbi Avropa ölkələri istiqamətindədir. Bu müstəvidə ən böyük miqrasiya axını Rusiya istiqamətində yaşanır. Rusiya Federal Miqrasiya Xidmətindən əldə etdiyimiz məlumata görə, hazırda 500 minə qədər Azərbaycan vətəndaşının Rusiyada yaşadığı bildirilir. Onların Rusiyada əmək fəaliyyəti ilə məşğul olduğu, təhsil aldığı qeyd olunur. Bunu Dövlət Miqrasiya Xidməti yanında İctimai Şuranın sədri Azər Allahveranov Beynəlxalq Miqrant Günü və Beynəlxalq Miqrasiya Təşkilatının 65-ci il dönümünə həsr olunmuş tədbirdə deyib. O bildirib ki, son 2 ildə Avropa İttifaqı ölkələrindən Azərbaycana qaytarılan qeyri-qanuni miqrantların sayı 450 nəfərdən bir qədər artıqdır. İl ərzində ölkə ərazisində gedənlərin sayı, yəni vətəndaşlıqdan daimi qeydiyyatdan çıxıb və başqa ölkəyə gedənlərin sayı aşağı-yuxarı 2500 civardadır. Amma mən bir faktı xüsusilə qeyd eləmək istəyirəm ki, Azərbaycandan olan emigrantlarla, deməli, emigrantları müqayisə etdikdə biz görürük ki, Azərbaycana gəlib və burada daimi əsaslarla yaşamaq istəyən insanların sayı daha çoxdur və bu səbəbdən 2008-ci ildən etibarən Azərbaycanın miqrasiya saldosu müsbətdir. Azər Allahverənov qeyd edib ki, qanunsuz miqrantlara qarşı Dövlət Miqrasiya Xidməti və Daxilişlər Nazirliyinin həyata keçirdiyi reydlər zamanı ay ərzində ölkədə 2000-2500-ə qədər qanunsuz miqrant aşkarlanır. Onların müəyyən bir qisminin statusları leqallaşdırılır, yəni ölkə ərazisində qalmaq deməli hüquqları təmin olunur. Müəyyən bir qismi, deməli 48 saat ərzində ölkə ərazisini tərk etmək deməli qərarı ilə üzləşilir və ya digər bir qismi də ölkə ərazisindən deportasiya olunur. 2016-cı ilin statistikasını deyirəm sizə, yəni ümumiləşdirilmiş bir rəqəmdir. 30 minə qədər əcnəbi miqrant müvafiq qaydada bizdə qeydiyyatdadırlar və onlar Azərbaycanda əmək fəaliyyəti ilə məşğul olurlar. Şura sədri onu da qeyd edib ki, Azərbaycanda qaçqın və sığınacaq axtaran şəxslərin sayı təxminən 1300-ə yaxındır. Bunlar isə əsasən Əfqanistan, Çeçenistan və İran vətəndaşlarıdır. Tədbirdə çıxış edən Dövlət Miqrasiya Xidmətinin rəis müavini Pərviz Musayev bildirib ki, qaçqın status almaq üçün Azərbaycana müraciət edənlərin sayı kifayət qədər çoxdur. O əlavə edib ki, qaçqın status almaq üçün edilən müraciətlər yerində araşdırılır. Dövlət Miqrasiya Xidməti yanında fəaliyyət göstərən qaçqın statusunun müəyyənləşdirilməsi komissiyasında baxıldıqdan sonra məlum olur ki, qaçqın statusu almaq üçün müraciət edən şəxslərin əksəriyyəti yaxşı həyat, yaxşı yaşayış yeri axtarmaq məqsədi ilə Azərbaycan Respublikasına gələnlərdir. Qeyd edək ki, bugün Beynəlxalq Miqrant Günü və Beynəlxalq Miqrasiya Təşkilatının 65-ci il dönümünə həsr olunmuş tədbir keçirilib. Tədbir Beynəlxalq Miqrasiya Təşkilatı, Ombudsman, Dövlət Miqrasiya Xidməti və Daxilişlər Nazirliyinin birgə təşkilatçılığı ilə başlayıb.